Axşamınız xeyir, hörmətli izləyicilər. Open Media'nın Azərbaycanca xidmətinin yekun buraxılışı efirdədir. Studiyada Diana Qarapetyan işləyir və bugünkü buraxılışımızda izləyin. Bakı artıq rəhbərləri üçün ömürlük həbs cəzası tələb edir. Siyasi qisasçılıq sülh prosesinə xələl gətirir. Ermənistan rəhbərliyi Aliyevin cinayətlərində birini ittiham edir. Yerevanda vəziyyət niyə gərginləşib? Avropa İnsan Hüquqları Məhkəməsi Azərbaycana saxlanan şəxslər barədə məlumat təqdim etmə müddəti uzatdı. Ermənistan hökuməti Artvaşenin qaytarılması tələbini irəli sürür, lakin digər anklav Digranaşən məsələsinə niyə toxunmur? Anklavlar problemi nələ həll edəcək? Nikol Paşinyan və Sürən Papikyan Azərbaycandan gələn müharibə yönümlü ritorikaya cavab verib. Silahlanırıq, amma paradlar keçirməyəcəyik, sülhər hazırlaşırıq. Aliyev onu bəsləyən qodları təşkilatlara əmr edir, tarix yenidən yazılmalıdır. Azərbaycan mədəniyyəti mənimsəmə siyasəti davam etdirir, Qarəcan monastir yoxsa Keşikçi dağ, bu dəfə Gürcü kilsəsi hədəfdədir. Türkiyə təyyarəsi Gürcüstan ərazisinə düşüb, Azərbaycan, Rus izi axtarır, regional təhlükəsizlik və insidentin mümkün nəticələri. Bütün təfərrüatları bu axşam ekranda bizimlə qalın.